14 Azərbaycan vətəndaşı Həmas terror qruplaşmasının əsirliyindədir. Bu barədə Güney Asfront Telegram kanalı məlumat yayıb. Həmas terror qruplaşması son hücumları nəticəsində həlak olan və itkin düşən məhbusların siyasını 44 ölkə vətəndaşının daxil olduğu Əl-Əqsa Fırtınası adlı milliyyət təsnifatı ilə təqdim edib. Siyahıya əsasən Həmas terrorçuları İsraildə 14 Azərbaycan vətəndaşını əsir götürüb, 3 nəfəri öldürüblər, 1 nəfər isə itkin düşüb.